Neşriyatı, 3. Sınıf Mantık, Beyin Gimnastikası kitabı, sayfa 84, sual 6. Bu sualımız gruplaştırma bölmesine aittir. Bize müəyyən misallar verilmiştir, amma misallarımızda əməllər göstərilməmişdir. Əməllərimiz şəkillərlə ifadə olunmuşdur. Bizdən tələb olunan əməlləri tapmağımız və misalı yerinə yetirib bərabərliyi yoxlamağımızdır. Və nəhayət 4-cü sətirdəki sualı tapmağımızdır. Əgər biz mötərzənin içərisindəki şəkillərə toplama əməli kimi baxsaq, yəni bütün sətirlərdə bunu tətbiq etsək və digər mötərzənin xaricindəki şəklə vurma əməli kimi yanaşsaq, bir sıra əməllər meydana çıxacaqdır ki, bunları həll edək. 6 vur, 3 üstə gəl, 6 bərabərdir. Əvvəlcə mötərzəni həll edək. 3 üstə gəl, 6, 9. 6 vur, 9, 54. Bu bərabərliyimiz doğru oldu. Yəni, biz şəkillərin yerinə doğru əməlləri qeyd etmişik. Devam edək. 8 vur, 3 üstə gəl, 1 bərabərdir. 3 üstə gəl, 1, 4. 8 vur, 4, 32. Bu da doğrudur. 3-cü sətrimizə baxırıq. 7 vur, 4 üstə gəl, 2 bərabərdir. Əvvəlcə mötərzəni həll edək. 4 üstə gəl, 2, 6. 7 vur, 6, 42. Bu da doğrudur. Və nəhayət sualı tapaq. 8 vur, 3 üstə gəl, 3 bərabərdir. 3 üstə gəl, 3, 6. 8 vur, 6 bərabərdir 48-ə. Sual bərabərdir 48. Doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.